Amin. Gürcüstan'dan da bir bağlantımız olacak. Bilirsiniz Gürcüstan'da çok büyük təmtəraqla qeyd olunur bu futbol qələbəsi. Bəli. Və əlbəttə ki, Xanlar Mehdiyev. Bu havanı biz de hiss eləmək istəyirik. Ne yaşanır, ne baş verir. Xanlar Mehdiyev. Xanlar Mehdiyev bizi Tbilisi'dən canlı bağlantıdadır. Sabahınız xeyir Xanlar Bey. Necəsiz, necədir vəziyyət? Sabahınız xeyir. Mən də sizi salamlayıram Tbilisi'dən. Bugün demək olar ki artık 1-2 saatdir ki Tbilis sakinleri yatıblar. Dünən akşam cemaat yatmağa gedib. Bəli, cemaat yatmağa gedib. Biz de demək olar ki 1-2 saat yuxu yatmışıq. Ən azı maşının o siqnal səslərindən. Demək olar ki insanların səsindən. Burada heç kim yatmırdı. Dünən bayram eləyirdilər. Əsasən məqsəd nə idi? Mən düşünürəm bayram eləməkdə. Heç yuxusuz oxşamırsınız ama. Bəli? Heç yuxusuz oxşamırsınız. Ya biz bu bayram havasını biz de kesmişiz. Şey tabii ki bu o yorgunluğu ötürmək istəmirik. Düşünürüm ki bu Gürcüstan bilirsiniz ki Avropa Birliyinə, Avropa ailəsinə üzv olmaq istəyir və bu səbəbdən də məhz Avro 2024-də finala vəsiqə qazanmaq, ümumiyyətlə bu oyunlara vəsiqə qazanmaq düşünürüm ki bu Gürcüstanlıları çok sevindirdi. Çünkü en azı bu çıkışlardan belə hiss olunurdu. Çünkü Gürcüstan qələbə kazanandan sonra, penaltılar seriyasında qələbə kazanandan sonra Gürcüstan prezidenti Salom Zurabaşvili bir mesaj yazdı ki, bir paylaşım elədi ki, biz artık Avropadayıq. Ne güzel. Gürcüstan Avro İnteqrasiyası. Bu aslında büyük bir addım idi. Gürcüstan Avro İnteqrasiyası yolunda növbəti addımdır da bu, belə deyək. Bəli, demək olar ki, elə bu əhali də bunu başa düşürdü. Yəni, təsəvvür eləyin ki, o boyda stadion tamamilə dolmuşdu və Tbilisi mediası da həmin stadionun qarşısında böyük bir monitorlar quraşdırmışdı ki, orada da insanlar futbolu izləsin. Yəni, təsəvvür eləyin, futbol stadionda olan qədər azarkeş də elə stadionun kənarında o monitordan izləyirdi. Yəni, indi düşünün ki, təkcə Tbilisi də yox, Batumi də olsun, Ruslavi də olsun, Azərbaycanlıların kompakt yaşadığı Marnul də olsun və insanlar o qədər sevinirdilər ki, bu məsələyə. Hətta maraqlı bir məqam da ondan ibarətdir ki, futbolu izləyənlər arasında Kaxı Kaladze da var idi, İrakli Kabahidze, Şot, ümumiyyətlə, digər rəsmlər də var idi. Amma diqqətimi çəkən bir məqam o idi ki, Kaxı Kaladze hazırda Tbilisinin meridir və vaxtı ikən də Milanda oyun oynayır. Və Gürcüstan yığmasında da, Gürcüstan yığmasında da oynayıb. Amma onun kimi oyuncu belə Gürcüstanı Avropada oynamağa apara bilməyib. Yəni bu Avro oyunlarında, Avropa çempionatında oynamağa apara bilməyib. Dünən Gürcüstan qələbə qazananda Kaxı Kaladze bu qələbəni sevinç gözyaşlarıyla qeyd elədi. Təsəvvür edin ki, yəni adam məmurluğunu bir kənara atıb, futbolçu kimi, bir uşaq kimi, bir insan kimi, ümumiyyətlə bir vətəndaş kimi ağlayırdı. Aynen. Mən düşündüm ki, burada onun olduğu status, yəni Tbilisi meri statusu bir kənardaydı. O özünü Gürcüstan millisində oynayan bir futbolçu kimi hiss elədi. Və öz missiyasını. Onsuz da söhbət futboldan gedəndə kişilərin ağına başqa heç bir vəzifə filan gəlmir. Onu başa düşürük. Xanlar Mehdiyev, təşəkkür edirik ətraflı bilgiyə görə, təəssüratlara görə. Tbilisi də bayramdır, gürcüləri təbrik edirik.